Tanrının bəndələrini emanet etdiyi en büyük bəxşiş sağlam ömürdür. Bu sağlam ömrü herkes korumalıdır. Tanrının karşısında borcudur, neyin ki özü istəyir. Tanrının karşısında borcudur. Herkes de istəyir sağlam yaşasın. Ama sağlam yaşamağı istemek azdır. Ona cəhd edib, çalışıb, ona gedən yolları tapmaq lazımdır. Ona gedən yollar nədir? Profilaktik məqsədlə müayinələr, müalicələrdir. Hazırki zamanda müasir tibbin bütün tələbatlarına cavab verən, belə insanların bütün patologiyalarına yaranan şikayətlərinə tibbi cəhətdən cavab verən bizim tibb, elmi tibb mərkəzi ən müasir avadanlıqlarla təchiz olunmuş. Tibbin bütün sahələrində yüksək ixtisaslı həkimlərimiz var. Belə ki, yüksək səviyyəli cərrahiyyə şöbəmiz. Orada digər həkimlərlə yanaşı İlman cərrahımız həm elmi, həm praktik qabiliyyətə malik, yüksək qabiliyyətə malik cərrahımızdır. Sonra pediatriya şöbəsi Fikrət doktor, çox savadlı həkimimizdir. Lor şöbəsi Natavan xanım, adətən müğənnilər yaxşı tanıyır, səs tellərini qorumaq üçün. Endokrinoloji şöbəmiz çox böyük təcrübəyə, yüksək, çox illərin təcrübəsinə malik olan Mahmud həkim işləyir. Oftalmologiya, sonra Sevinç xanım, uşaq nevroloji həkimlər, Zemfira xanım, gənc mütəxəssis olan Lalə xanım. Çox yüksək səviyyəli laboratoriyamız var. Müasir avadanlıqlarla təchiz olunub, yüksək səviyyəli reaktivlərlə təmin olunub. Fizioterapiya kabinetlerimiz fəaliyyət göstərir. Masaj, zəliterapiya, azonoterapiya, plazmafarez. 4D-li ultrasəs kabinetimiz var ki, xəstələrin sevimlisi Taliyyə xanım fəaliyyət göstərir. Ginekoloji kabinet, mən Xədicə xanım. Xədicə xanım fəaliyyət göstərir. Ginekolog uzistəm. Bizim ginekoloji kabinetimizdə Avropa standartlarına cavab verən, Bakı şəhərində analoğu olmayan Almanya istehsalı olub. Görüntünü 30 dəfə böyüdən rəngli video kolposkopiyamız var. Bu o qədər belə hazırki zaman üçün əvəz olunmazın, olmazın olması deyirlər. Elə bir aparatdır ki, bəli, çox vacibdir nəyə görə? Müasir tibbi əslində onkoloji əsr adlandırmaq olar tibbi. Onkologiyanın da bizdə qadınlarda ən çox geniş yayılmışı uşaqlıq boynunun eroziyasıdır. Kolposkopiya ilə bu cür kolposkopiya, hansı ki bir nöqtəni 30 dəfə böyüdür. Erkən surukda hələ hüceyrə daxili səviyyədə olanda uşaqlıq boynu artıq bilinir. Bəli, nəsə varsa bilinir. Olur. Çox sağ olun ki, bax, bütün bunlar haqqında xanımlarımıza məsləhətlərinizi verdiniz. Xanım çıxış elədi. Bu da bir reklam kimi olmasın. Mən özüm Elmi Tibb Mərkəzində cərrahi əməliyyatı keçirmişəm. Həkiminiz kim olub? Elman doktor olmuyor? Həkimimiz Moskvada təhsil almışdı, Moskvada qurtarmışdı. Elman doktor da Moskvada təhsil alıb. Yadımda deyil. Onu yəqin ki, Elman doktor. Özdə bugün əməliyyat elədilər, elə 3 saatdan sonra da buraxdılar. Sabah dedim, 100% Elman doktordur. Və mən düşünürəm ki, Elmi Tibb Mərkəzi və ona olan münasibət əsasında çox gözəl olar və buradan da xahiş edir Elmi Tibb Mərkəzi rəhbərliyinə. Burada eləşən xanımlardan bir nəfəri ilə ora bir işçi kimi götürərlər işə. Hansı yaxşı bir fikirdir. Kimi. Çox gözəl olar hamımızda. Qaynar xəttimiz diqqətinizdədir. Buyura bilərsiniz, söyləyə bilərsiniz. Əgər sizə klinikaya xadimə lazımdırsa, bizim xanımlardan bir nəfəri biz göndərə bilərik. Səidə xanım, xoş gəlmisiniz. Verilişimizə gecikmisiniz. Cərimə eləyəcəyik sizi İradə xanımla birlikdə. Proqramdan sonra Ceyhan müəllim də dedi ki, gələn kimi onu cərimələyirik. Dedim, ediyox, proqramdan sonra cərimələyərik. Xoş gəlmisiniz. Gəlmisinizsə, gələn kimi başlayır. Çünki mən də onlarda hamımız gözləyirik. Boş iş yerləri gözləyirik. Sağ olun, Nuranə xanım. Öncəliklə çox üzr istəyirəm gecikdiyimə görə. Bəli, boş iş yerləri gətirmişik. Necə istəyirsiniz? İstəyirsiniz, mən başlayayım. İstəyirsiniz, gələn insanlarla başlayayım. Birinci Səidə xanım başlasın, bir boş iş yerlərini söyləsin, biz də qulaq asırıq. Aha, buyurun. Hər zaman olduğu kimi, yəni yenə də vakansiyalarımız çoxdur. Hər sahədə işlərimiz var. Xanımlar görürəm, yəni təmizlik işlərində ola bilər, evlərdə işlərimiz ola bilər, şirkətlərdə ola bilər.
restoran sistemində xanımları görürəm ki, yəqin ki, çox bacarıqlı xanımlarımız var burada. Aşpaz kimi, aşpaz köməkçisi kimi, salatçı kimi ola bilər. Aha. Təmizlik işlərinə yönləndirə bilərik xanımları. Aha, indi bir-bir sadalaya bilərikmi? Məsələn, bax, bizdə burada aşpaz köməkçisi olmaq istəyən xanımlarımız var. Nə yerlərimiz var, söyləyək. Hal-hazırda Nizami metrosu yaxınlığında bir restoranımız var. Ailəvi restorandır, çox gözəl bir yerdir. İlk 10 gün 10 manat veriləcək, əmək haqqı kimi, ondan gündəlik. Sonra 15 manat veriləcək, bəli, gündəlikdir. 12 saatlik iş qrafikidir. Orada salatçı köməkçi kimi lazımdır. Hal-hazırda təcili işçi tələb olunur. O, bir nəfər? İki nəfər yönləndirə bilərik, özləri seçim edəcək. Kimlər gedə bilər ora? Kimlər? Siz gedə bilərsiniz. 12 saat iş saatı dediniz də. Bəli, aha, bəli. Restorandır, yəni saatını sonra özünüzlə danışa bilərsiniz. Buyurun, zəhmət olmasa. Siz foyedə gözləyirsiniz, sonra göndərişiniz yazılacaq. Buyurun, zəhmət olmasa. Boş yerlərimizə foyedə gözləyənlərimiz varsa, buyursun. Davam eləyək. Aha. Ondan başqa xanımlar təmizlik işlərinə yönləndirə bilərik. Səidə xanım, bir şey deyim. Xanımlarımızın arasında yenə varmı aşpaz köməkçisi getmək istəyən? Siz varsınız. Gəlin bilirik. Əgər orada iki yer varsa, bəli, üç xanımı göndərəcək. Biz yönləndirək, orada xanımları o, bilirsiniz, seçim edəcəklər. Özəl iş yeridir, seçim edəcəklər. Göndərək mi sizi? Buyurun, zəhmət olmasa. Səidə xanım sonra sizin ünvanı, telefon nömrəsini yazacaq. Aha, xanımlarımız arasında yoxdur ki, artıq yoxdur. Yoxdur. Aha. Buyurun, Səidə xanım. Atellərdə təmizlik işi ola bilər, əgər istəyərlərsə. 9-dan 6-ya kimi iş vaxtıdır, 350 manat əmək haqqıdır. Orada turdovoy açılır. Xadimə kim idi istəyənlər? Xadimə, ateldə. İşləyə bilərsinizsə, yönləndirək. Ateldə. Siz də zəhmət olmasa gözləyin. Amma çox xahiş eləyirəm, kimə nəyi deyiblərsə, veriliş qutarandan sonra, Səidə xanıma yaxınlaşıb həmən iş yerini deyərsiniz. Da, növbəti dəfə yaxınlaşıb demin ki, Səidə xanım, mənim üçün nə iş olar? Bax, o sualı deməyək Səidə xanım, olarmı? Buyurun, zəhmət olmasa. Hər kəs hansı iş yeri üçün götürdüsə, göndəriş vərəqəsini yadında saxlasın. Aha, sonra xanımlarımızın arasında var mı yenə xadimə üçün? Ceyhan bəy, siz bayaq bu xanım üçün dediniz ki, xanım yaxınlaşsın sizinlə proqramdan sonra. Aha, Ceyhan bəyin yardımçısı haradadır, görmürəm. Haradasınız? Tunar, zəhmət olmasa xanımı ötür Ceyhan bəyin yardımçısının yanına. Gördüm sizi, buyurun zəhmət olmasa, keçin. Xanım, keçin, bax, Ceyhan bəyin yardımçısı oradadır, telefon nömrəsini alın. Amma yenə proqramın sonuna qədər gözləyin. Əyləşmək istəyənlər gəlsinlər, rahat-rahat əyləşsinlər. Xanımlarımızın arasında var mı yenə xadimə üçün? Yoxdur ki? Yoxdur. Aha, foyedə digər xanımlarımız varsa gəlsinlər, əyləşsinlər. Buyurun, sonra. Bəylərimiz üçün ola bilər. Keçə dalaq. Aha, bəli, bəylərimiz üçün ola bilər. Elektrik işimiz var şirkətdə. 500 manat əmək haqqı ilədir. Sadəcə ali təhsil tələb olunur. Elektrik kimi təcrübə istəyirlər. Turdavoyda isə 5 il təcrübə olmalıdır mütləq. Yaş fərqi yoxdur. Yəni yaşı çox olan adam da ola bilər. Olmalıdır. Bəli, əmək kitabçasında 5 il təcrübə. Əmək kitabçası olmalıdır. Kimdə var əmək kitabçası? Əmək kitabçası da. Yox, diplom başqa şeydir. Əmək kitabçası, yəni əmək kitabçası açılır. Ya, əmək kitabçası, Ceyhan bəy, bizim dildə trudavoy, hə? İradə xanım, bizim dildə trudavoy. Amma indi işləyəndə əmək kitabçası ilə götürmürlər işçilər çoxdan. Hə, əmək kitabçası, yəni normal iş, hə? Hə də bizim dildə də, hə? O rus dilindədir, Azərbaycan əmək kitabçası. Var mı sizdə? Var, o da var sizdə. Varsa yönləndirə bilərik. Yoxdur. Necə eləyək Səidə xanım? Əmək kitabçası açılmalıdır. Orada çətin bir şey yoxdur Səidə xanım. Yeni əmək kitabçası. Bilirəm, başa düşürəm, sadəcə olaraq yəni şirkətin tələbləri bunlardır. Ali təhsili olmalıdır. Yaşda olsa da olar, problem deyil. 60 yaşa kimi də olsa olar. Sadəcə ali təhsil lazımdır. 5 il əmək kitabçası lazımdır. Qeyd olsun. Var mı burada elektrik olan? Bəli, əmək kitabçasında mütləq o zaman yönləndirə bilərik, müəllim. Aha. Diplom.
sizə söz yönləndirək, daha ətraflı olaraq müdiriyyəti ilə danışa bilərsiniz. Bəlkə gedib özünüz özəl yerdə, bəli, düz deyilmi? Bəli, bəli, gedib müdiriyyətlə danışa bilər daha ətraflı. Özəl yerdə, mikrofon sizdədir. Bəlkə siz bir də ətraflı söyləyin zəhmət olmasa, qoy sizi də görsünlər. Aha, buyurun, zəhmət olmasa. Sizin deməli təhsiliniz var. Metro Stratil'de biraz işte. Yakın zahmet olmasa. Aha. Metropol'da dediler işlemişim. Beni gönderdiler. Ben Moskova'da okumuşum. Çok yakışı. Təbiyyatın faciasıyla netisi alaqadar olarak. Təbiyyat hadisesinde evi su basıb. Evi su basıb. Sənətler gedib. Orada itbata düştü. Yani mert oldu. Adam bir de gedib Moskova'dan orada üniversitetin arxivindən getirəsi deyil. Ama benim əmək kitabçamda o yazılıb. Əmək kitabçası qalır mı? Elektromekanik, elektrosilesar, yani mən çalıştım. Qalır, əmək kitabçası qalır. Əsas odur elə. O zaman yönləndirə bilərik. Səhv etmirəmsə, İsmail bəy, əmək kitabçasında universitet ad yazılmır, hə? Yazılmır. Əmək kitabçasında yazılır mı? Yazılmır. Sadəcə olur. Yaxşı, onda siz gedin zəhmət olmasa, mikrofonu ötürün mənə. Siz gedin, o da indi özəl yerdir. Hər halda bir anladarsınız. Buyurun zəhmət olmasa keçin, amma mən sizə göndəriş vərəqi verim. Buyurun. Proqramdan sonra yaxınlaşırsınız Səidə xanıma. Buyurun, zəhmət olmasa. Buyurun, buyurun, zəhmət olmasa. Aha. Maşallah deyirəm, Səidə xanıma ayağı yüngül oldu. Bu cavan oğlanı bir dindirək görək, buyur. Tamam, adamları. Mən sürücü işinə görə gəlmişim. Yəni, fəhlə zat da olsa, stroke da zat da, yəni işlərəm. Fəhlə olsa? Fəhlə də işləyə bilərəm, yəni sürücü də işləyə bilərəm. Yəni. Tikinti də? Bəli. Aha, neçə yaşın var? 29. Heç işləmirsən də bu işlərdə? İşləmişəm, bəli, ikisində də işləmişəm. Ayrı nə peşən sənətin? Peşəm sənətim, Bakı Metropolitan oxuyub qurtarmışam və ya qeydiyyatlıyam. Aha. 4-5 ildir qeydiyyatlıyam, çağırıb. Təhsilin var, oxumusam. Təhsili var, bəli, diplomu ilə qalıb. Amma elə neçə ildir fəhlə işləmirsən? Fəhlə də işləmişəm, sürücü də işləmişəm. Fəhlə işləyəndə ustalardan bir şey öyrənərdin, bir peşə öyrənərdin. İndi deyərdin ki, mən yaxşı, nə bilim, qaynaqçıyam, mən yaxşı kafel vura bilirəm, mən yaxşı, nə bilim, döşəmə vura bilirəm. 29 yaş və deyirsən ki, fəhləyəm, özü də tikintidə olmuşam. Fəhlə yerimiz var mı? Hal-hazırda tikinti sahəsində bizdə qaynaqçılara ehtiyac var, təcili olaraq. Var mı qaynaqçı? Var. O sen de neyin inşallah? Benim bana en yakın. Şurik. Ya. Ya. Ben. Ben. Yok, biri var ki bir mesele var. Diplomda kaynakçı yazılabilir. Ama indi sizi o kaynak aparatının yanına... Var. Varsa gönderebilir. Diplomu böyle. Da var. Tecrübesi de var. Olar mı? Aha. Buyurun, zahmet olmasa. Buyurun, xeyirli olsun. Buyurun, zəhmət olmasa. Keçin, Səidə xanımı gözləyin. Səidə xanım, o qaynaqçı dediyiniz, yəni tələb olunan şirkətdir yəqin ki, orada bir qaynaqçı ehtiyac var. Yo, bir neçə nəfər yönləndirə bilərik. Doğrudan. Bəli, bəli. İş yerlər deyəndə mən sevinirəm. Sonra burada əl qaldıranlar vardı qaynaqçı. Sizin, cavan oğlansınız qaynaqçı, hə? Nə yaxşı, əla. Getmək istəyirsiniz? Ha, buyurun, zəhmət olmasa, mən... Sizə də verim, göndəriş vərəqi verim sizə. Sonra kim vardı qaynaqçı? Siz peşəkar oxşuyursunuz. Hə, neçə il işləmişsiniz qaynaqçı? Neçə? 20 il qaynaqçı işləyir. Bay, bay, kişi əsl qaynaqçı oxşuyur. Keçin zəhmət olmasa. Əmək kitabçanız da var. Mən istəyərəm ki, bizim bəli. Bu insanlara, dostlarımıza bəzi məsləhətləri verək. Buyurun, məlim. Yəni, bugün o qədər ağır və çətin bir vaxtı ki, iş tapmaq çox çətindir, əziz qardaşlar. Yəni sizi harasa yönləndirirlərsə dərhal orada ağır şərtlər qoymuyor. Hə. Yavaş-yavaş işə örgəşin, işləyin. Kollektivə, İsmail bəli. Kollektivə uyğunlaşın. Müdiriyyətə. Yəni o işlərdə belədir ki, xarakter göstərməyin orada. Bizim, bilirsən, bizim cəmaatımız belə də, bizim insanlarımız dərhal gedirlər, xarakter göstərirlər orada. Bilirsən, bu şeylərdən biraz uzaq olmaq lazımdır. Yəni uyğunlaşmaq lazımdır kollektivə. Bu ola bilər bir ay, iki ay, siz elə ümumiyyətlə əvvəlki zamanlarda İşçini işə götürəndə bir ay müddətində bir sınaq müddəti keçirdi. Hı-hı. İndi başa düşürük, bunlara əmək haqqı lazımdır, dolandırmaq lazımdır ailənin uşağı. Ancaq Hı-hı. yəni sizə təklif olunan işdən belə əl götürməyin. Dərhal o işdən yapışmaq lazımdır. Aha, sonra mikrofon kimdədir? Aha, sizdədir. Ötürün yanınızdakı cavan oğlana. Aha. Salam Əlik. Mən bağma işləmişəm, malyar işləmişəm, tikintilərdə işləmişəm. Tikintidə, malyar. Aşpaz köməkçisi işləmişəm. Aşpaz tikinti, malyar. Yox, aşpaz köməkçisi də işləmişəm.
aşpaz köməkçisi işlədi, sonra da getdi tikintidə. Hamısını da işləmişəm. Maşallah. Haradan çörəyə çıxıb ora getmişəm. Ceyhan bəy, bu bak sizdən oğludandır. Əlindən hər iş gəlir. Aşpaz köməkçisi də işləyib. Məsəl fərqi yoxdur. İndi xörəklərdən bir-bir deyəcəm. Yarpaq dolmasından sual verəcəm. Əsas nəyə bacarırsınız? Siz onu o işin arxasınca gedin. Çünki siz gedəcəksiniz sansa bir işin arxasınca. Bunu bacara bilməyəcəksiniz. Tutaq ki, hansı boş yerləriniz var, gəlsinlər əyləşsinlər. Onu bacara bilərsiniz. Hansı iş var, ora gedə bilərəm. Hansı iş, yəni sansa işi bacarırsınız. Malyarı. Malyar. İstəsəz əgər malyar kimi də yönləndirə bilərik, amma mətbəx sahəsində işlədiyinizə görə kebabçı kimi hal-hazırda vakansiyamız var. Var mı kebabçı? Təcili kebabçı tələb olunur, 600 manat əmək haqqı ilə. Kebabçı? Hə? Nə? Kebabçı bacarsınız? Hə, buyurun, buyurun, mikrofonu ötürün. Aha. Sağ olun, əlim. Mən ticari texnikumunu qutarmışam, 35 il restoran, magazin işlətmişəm. Aha. 35 il işləcim var, yəni əmək kitabçım da var. Aşbaz, satıcı, administrator, menecer, mühasibat, diplomum da var. Hal-hazırda iş axtarıram. Kebabçı. Dedim də sizə aşbaz, kebabçı. Yox, kebabçı ayrı şeydir, aşbaz ayrı şeydir. Bilirəm, bilirəm. Kebabçı peşədir, peşə. Aydındır, aydındır, bilirəm. Gedə bilərsiniz. Göndərək mi? Bəli, göndərə bilərik. Kebabçı kimi də göndərə bilərik, aşbaz kimi də göndərə bilərik. Bəli, 28 may ərazisindədir, 600 manat əmək haqqı ilədir. Bütün kebabları yaxşı profesional bilən usta tələb olunur. Yeni açılmış bir ailəvi restoranda, çox gözəl bir yerdir. Kebabçı? Qazan xoraqları var orada xanım. Siz sırf kebaba baxacaqsınız, əgər kebabçı kimi gedirsinizsə, yox aşbaz kimi gedirsinizsə, həm milli, həm Avropa mətbəxi. Avropa mətbəximdən də salatları bacarım, Moskvada işləmişim. O zaman biz sizi kebabçı kimi göndərsək daha yaxşı olar, çünki buyurun, yaxşı bilməyinizə göndərək. Buyurun, zəhmət olmasa, buyurun, keçin, keçin. Bu oğlan üçün bizdə fəhlə yeri olacaq. Keçin zəhmət olmasa, fəhlə yeri. Fəhlə yerimiz yoxdur. Olar, problem yoxdur. Olar, fəhlə yerimiz olar. Onda siz zəhmət olmasa keçin və gözləyin. Amma veriliş qutarandan sonra fəhlə deyəcəksiniz. Ha? Başqa bir şey deməyin. Deməyin ki, həm fəhlə, həm aşbaz köməkçisi. İkisini bir arada deməyin. Sizdə deməli, hə, siz mən deyəndən oldunuz, hə? Həm aşbaz, həm... Ofisiant da işləyə bilərəm, yanlış demişəm. Ofisiant da işləyə bilərsiniz. Yaxşı, neçə bizim boş sizdə? Yerlərimiz var, Tunar. Zəhmət olmasa, foyədə gözləyənlərimiz gəlsin. Səidə xanım, gəlin keçək indi xanımlarımıza da yenə deyək. Xanımlara dediyim kimi evlərdə təmizlik işi ola bilər, ailəvi restoranlarda köməkçi kimi işimiz ola bilər, təmizlik işi ola bilər, qabiyyan işi ola bilər, otel sistemində işimiz ola bilər. Ofis daxili işləri söyləyin. Ofisdə çayçı işimiz var hal-hazırda. Ofisdə sizə deyim ki, o çayçı işi, o xadimə ki istəyirsiniz, o işdən çox yaxşıdır. Ofisin içərisində olacaq 7-8 nəfər işçi, düzdür? Bəli, bəli. 7-8 nəfər işçiyə, İradə xanım, çay dəmləyəcəksiniz, çay verəcəksiniz, oraların təmizliyinə baxacaqsınız. Ofislərdəki maşallah tərtəmizdir hər biri. Yəni orada belə bir ağır fiziki iş də yoxdur. Bir düşünün, o yaxşı işdir. Reklamlarımızın zamanıdır. Reklamlardan sonra talk show-umuz davam edəcək. İş axtarırsınız, hələ də işsizsiniz, artıq bu çətin deyil, çünki çıxış yolu var. Hər həftənin 3-cü günü saat 5-də Lider televiziyasına yaxınlaşın. Şəxsiyyət vəsiqənizi götürməyi unutmayın. Əlavə məlumat üçün Azersel və NAR abonentləri 6018, Baxtel abonentləri 686 qısa nömrəsinə zəng etsin. Bütün mobil abonentləri isə 3015 qısa nömrəsinə iş sözünü yazıb göndərsin. Bununla da işsizliyə son qoyun. Davam edirik, əziz tamaşaçılarımız. Mən hər zaman bizim yanımızda olan və bizə informasiya dəstəyi olan Yenilik AZA, Faktor AZA və Dəniz Web şirkətinə təşəkkür etmək istəyirəm. Şəxsən Ziya bəyə təşəkkürümü bildirirəm, buradan salamlarımı bildirirəm. Və Louboutin Long Action-ı diqqətinizə çatdırmaq istəyirəm. Əziz tamaşaçılarımız, xüsusilə xanımlarımız, hamiləlik dövründə əgər siz Louboutin Long Action-dan istifadə edəcəksinizsə, birbaşa sizin dünyaya gətirəcəyiniz körpənin sağlamlığına
kömək olacaq. Luvital Long Action'ın tərkibində 400 mg fol turşusu var. Bu da sizin dünyaya gətirəcəyiniz körpə üçün gündəlik dozadır. Əgər Luvital Long Action'dan istifadə edəcəksinizsə, siz bilirsiniz ki, hamiləlik dövründə bədənimiz kalsi itirir və bizim dırnaqlarımız tez-tez sınır, saçımız çox kövrəlir, parlaqlığını itirir. Siz bunları da Luvitanla yenidən bərpa edə bilərsiniz. Hər bir xanım üçün hamiləlik dövründə bir dostu var. Biz də bax onu dost olaraq sizə söylürük. Luvitan Long Action yanınızda olsun. Və mənim əzizlərim, davam edirik. Kiminlə davam edirik? Sizinlə davam edirik. Buyurun. Əvvəl axşamınız xeyir olsun. Axşamınız xeyir. Tez-tez təqdim edək. Siz keçən də məndə bir işlə bağlı göndərdiniz, hətta vələr də məndə qaldı, satıcıyla bağlı. Amma orada hal-hazırda satıcı lazım deyil, dedilər mənə, paket yanı. İndi mən müəllimin sözünü bayaqdan qulaq astım. Həmən yerə sizdən əvvəl göndərdiyim satıcını artıq götürüblər. Bizə məlumat verildi. Eybi yox, ora olmaz, başqa bir yer olar. Bir də müəllimin dediyinə siz dediniz, aşbaz köməkçisi, 1 il 6 ay Avropa və Milli Mətbəxtə işləmişəm. Ceyhan bəy, 1 il 6 ay işləyib. Bəlkə bir baxasız, bir... Adı işləmişəm. Mən restoran adı deməsin. Tələbə qabılı ilə üzbəyüz, aklı. Demə, adını demə. 24 olacaq inşallah, gələnlər. Oxumuşam mı aşbazlığı? Xeyr, oxumamışam, amma ya yanvar, ya fevral ayından kurslara yazılmalıyam. Kurslara yazılmalısın. Məktəbi oxudur bitirmişsən də, yəni peşə liseyini oxumamışsan, aşbazlığı oxumamışsan. Praktikalarda olmuşsan ancaq. Təcrübə. Praktikan. Təcrübədə olmuşsan mı? Mən restoranın özündə işləmişəm. Ustan kim olub? Nadir. Nadir. Tanıyırsınız Ceyhan bəy? O da Nadir var ki. Nadir usta. Gəlsin mi bir yanınıza bir təcrübədən keçirdəsiniz? Hə, bizim xahişimizlə Ceyhan bəy. Hə, olar mı Ceyhan bəylə əlaqə saxlayırsınız? Ceyhan bəyin köməkçisi buradadır. Qalxın zəhmət olmasa. Köməkçisi ilə... Özü ilə söhbət eləsin, Əl Əsgərdən. Ətraflı danışın. Adəl Əsgərdə. Adəl Əsgərdə. Yaxınlaşın zəhmət olmasa. Buyurun, siz davam eləyin. Axşamı söhür. Boş yerlərimizə gəlib əyləşsinlər. Buyurun. Administrator iş yaxtarım. Restoranlarda, otellərdə. Səydə xanım, restoranlarda administrator. Ola bilər 28-də bir ailəvi restoranımız da var. İşləmişsiniz siz administrator kimi? Bəli, 25 il stajım var. Neçə illik? 25 il. Rus dili, İngiliz dili. Bir sualım var. Aha, buyurun. Gəldi. 25 illik stajınız var administrator kimi. Administrator işi bilirsiniz ki, çox gözəl, möhtəşəm bir... Çox güclü bir işlərdən biridir. Çox yerlərdə işləmişsiniz. Demək ki, 25 il stajınız varsa, demək ki, çox yerlərdə işləmişsiniz. Əgər gözəl administratorsunuzsə, bir şey maraqlıdır. Niyə işsizsiniz? Bu dəqiq Azərbaycanda gözəl administratorlara böyük tələbat var. Vəssalam, bizim köməkliyimizlə o öz iş yerini tapacaq. Burası indi ailəmə görə, indi... Evdə xəstəndan var, onun kimi mən Rəsiyyədən təzə gəlmişəm. Rəsiyyədə yaşamışsınız. Bəli, bəli, orada da işləmişəm. Buradan başlamışam Bakıdan. Gedmişəm Rəsiyyədə, işləmişəm, gəlmişəm. Göndərə bilərik. Buyurun, zəhmət olmasa. Administrator işlərində çox tələbat var, Nurana xanım bu dəqiqə. Var mı içinizdə, içinizdə başqa administrator işlə işləyənlər var mı? Mikrofonu verin mənə zəhmət olmasa. Yox, elə sizdədirsə siz buyurun. Afisiant. Afisiant, fəhlə. Həm afisiant, həm fəhlə. İkisi, ikisindən biri. İki dənə işləyir, gün ortaya qədər afisiant. Hə? Gün ortadan sonra. Birini istəyin, birini. Afisiant. Neçə dəfə afisiant istəyir sizdə? Hə, bu, bax, bu cavan oğlan tələbədir. Tələbəsiz? Kim tələbədir? Tələbəsən? Rusiyada. Hə, Rusiyada oxuyur, qiyabidir, yəni işləyə bilər. Afisiant yerimiz var. Bəli, afisiant yerlərimiz var. Neçə nəfərə ehtiyac var? Hal-hazırda bir neçə ailəvi restoranda var. Nizam metrosu yaxınlığında var. Restoranda afisiantlar tələb olunur. Gənclik metrosu yaxınlığında var. Kim idi? Siz. Siz idi. Sonra kim idi afisiant istəyən? Heç işləmirsən afisiant? İşləmirsən. Yalan demirsən ki? 25 yaşım var, mən qoca almışam. Valla deyir, yalan demirəm. Keç zəhmət olmasa. Boş yerlərimizə gəlsinlər, əyləşsinlər. Mikrofon kimdədir? Buyurun, zəhmət olmasa. Bircə dəqiqə xanımlara keçid alacaq, Səidə xanım. Xanımlara biraz imkan verir. Santexnika işi. Kim? Santexnika, restoranlarda, otellərdə.
Santexnik. Yəni santexnik üçün boş yer istəyirsiniz, iş yeri fərq etməz hara olsun. Bəlkə tikinti deyəcəklər. Yox. Mütləq istəmirəm. Santexnik amma oteldə. Restoranda, firmalarda. Ayrı yer olmaz. İstəmir də. İstəmir. İstəmir. Gəlin xanımlara keçid alaq. Gəlin biz sifariş verməyək də özümüzə iş yeri axtarırıqsa, biz peşəmizi deyək ki, mən yaxşı santexnikəm. Santexnikəm, amma ancaq mən oteldə işləməliyəm, bu belə alınmır. Elə sifarişlə alınmır. O söhbət düz çıxmır. Xanımlara gəlin bir keçid eləyək, sonra xahiş eləyirəm. Xanımlarımız çox gözləməsinlər. Nuranə xanım. Bircə dəqiqə. Nuranə xanım. Bəli. Qarşıdan gələn bayramlarımız tanır. Amma bilməlidirlər ki, hər bir zəhmətlə qazanılan pul təqdirə, hörmətə layiqdir. Utanmaq lazım deyil. Sizə bu cür işlər tapırlar, işlə təmin edirlər. Sadəcə olaraq söhbət eləyək, narahat olmayın, deyil. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Qarşıdan gələn bayramlarınızı təbrik edirik. Təşəkkür. Mən müəllimə işləmişəm 25 il bağçada. Daha işləyə bilərsiniz onda, hə? Çox yaxşı. Hal-hazırda bizdə müəllimələrə də ehtiyac var. İbtidai sinif müəlliməsinə, məktəbə qədər hazırlığa. İbtidai məktəbdə qurtarmışam. Yəni ki, işləməmişəm. Ancaq 25 il bağçada müəllimə işləmişəm. Dayə də işləyə bilər xanım. Müəllimə kimi də yönləndirə bilərik, əgər istəsə. İstəyərdim, bəli. Xanım, neçə yaşı var? 50. 50 yaşı var, Səidə xanım. Yaşım problem deyil, əsas təcrübəsiz. Dayə işimiz var. Dayə işimiz var. Həzəslan vərasində də 9 aylıq oğlan uşağına baxacaq, aylıq uşağa baxmış xanım olsun. 9 aylıq oğlan uşağıdır, Həzəslanıb ərazisində. Baxa bilərsiniz. Siz dayə kimi işləmişsiniz? Kim baxa bilər? Baxa bilərsiniz? Hə? Uşaq böyüyür. Gözləyəm, uşaq böyüyəcək də. Böyüyəndən sonra gedər. Gedirsiniz? Gedin zəhmət olmasa. Amma bax, veriliş qutarandan sonra yenə hansı iş yeri dedilərsə sizə onu deyirsiniz. Gəlsin boş yerlərimizə əyləşsinlər zəhmət olmasa. Yaxşı, deyin görün mənə, ilin 365 günü pulsuz bir iş yeri var. Orada işləməyə kim razılıq verir? Pulsuz. İlin 365 günü pulsuz işdir də, pulsuz, təmənnasız. Kim işləyər? Heç kəs əlin qaldırır, amma bizim sujetimizə baxaq, işləyənlər var. Baxaq. Bəzən biz işimizdən narazıyıq, bəzən isə maaşımızdan narazıyıq. Bəzən də maaşımızdan narazı olub, işimizdən oluruq. Amma dünyada elə insanlar var ki, onlar təmənnasız günün 24 saatı çalışır. Bax, onların bayramını təbrik etmək üçün yenidən şəhərə gəlmişik. Bəs bu insanlar kimdir? Bu iş sıradan bir iş deyil. Dünyanın ən önəmli işlərindən biridir. Ancaq daha çox vəzifəniz olacaq. Bu işin vəzifələri və məsuliyyəti daha genişdir. Daha çox axtardığımız ilk xüsusiyyətlərdən biri hərəkət qabiliyyətidir. Daima ayaqda işləməyiniz vacibdir. Tez-tez hərəkətlərinizi dəyişməlisiniz. Bu səbəbdən deyirik ki, dayanıqlı və enerjili birini axtarırıq. Günün 24 saati, həftənin 7 günü işləyə bilərsiniz. Çox təəssüf ki, boş vaxtınız olmayacaq. Yemək yeməyə vaxtınız olacaq. Sadəcə iş yoldaşınızdan sonra maliyyə və mətbəx sənətini olduqca yaxşı bilməlisiniz. Bir çox şeyləri eyni anda yerinə yetirə biləcək birini axtarırıq. Bəzən iş yoldaşınızla bütün gecəni işləmək məcburiyyətində qala bilərsiniz. Rəsmi tətiliniz olmayacaq. Bayram günləri isə işiniz 2 qat artacaq. Bəzən yatmağa vaxtınız çox olmaya bilər. 365 gün iş ola bilər. Mən razı olmam. Sən razı olardın. Xeyr. Amma sizə deyim ki, bu işə görə heç bir maaş ödənilmir. Maaşı nə qədər? Bu işə görə heç bir maaş ödənilmir. Onda heç kim işləməyəcək. Heç kim işləməyəcək. Belə bir işdə işləməyə razı olarsınız. Qətiyyən, xeyr. Qətiyyən razı olmarsın. Bəli. Razı olmarsın. Yox. Razı olmaram. Xeyr, hətta ağlıma belə gəlmir, o nə cür bir iş ola bilər. Amma sizə deyim ki, bu işdə yenə deyirəm, milyardlarla insan çalışır. Çətin işdir də bu, ancaq ki, nə bilim, maaşa da sığışmır o iş, nə bilim, o elə bir... Sizə deyim ki, dünyada milyardlarla insan bu işdə işləyir. İndi biz sizə bu işdə çalışan birinin olduğunu desək, əslində isə dünyada milyonlarla insan bu işdə çalışır. Kimlər məsələn? Analar. Analara eşq olsun. Bilirsiniz kimlər? Kimlər? Analar. Aha, analar. Bayramınız mübarək olsun. Allah analara can sağlığı versin. Deyim kimlərdən? Buyur. Analar. Bəli. Tamamilə doğrudur. Gecələrini gündüzlərinə qatırlarmış. Bəli. Tamamilə doğrudur, razıyam. Analar, bəli. Elə də, düzdür. Дорогая мамочка, я знаю, что ты очень много вложила в меня, что тебе всегда было тяжело.
А я тебя поздравляю с Новым годом. Пусть все сложится, пусть все в жизни будет так, как ты этого хочешь. Я желаю тебе только счастья и всего-всего самого-самого наилучшего. Mənim anam, sən yeni ilvi təbrik edirəm. Allah sənə ömür versin. Mənim anamın 78 yaşı var. Anamı, babamı təbrik edirəm. Anılar müqəddəsdir. Belə bir atla sözü var. Anılar, cənnət anıların ayağı altındadır. Bunu boşu-boşuna deməyiblər. Yəqin nəsə biliblər ki, deyirlər. Yəni, anılar həyatımızda çox çətin işlər var. Anılar həyatımızda zirvədə duran tək canlıdır. Дорогая моя мамочка, я тебя обожаю, я тебя люблю, я тебя поздравляю, желаю тебе безумного здоровья, счастья, и чтобы ты всегда улыбалась и всегда была рядом со мной. Aziz və hörmətli analar, bayramınız mübarək olsun. Doğrudan da sizlər bu işləri təmənnasız görən yeganə insanlarsınız. Şirin sözlü anam, qəlbin kövrə yeşkin solmaz bahar. Gülər üzlü qara gözlü anam, hara getsəm gözün mənə baxar. Əziz analar, əllərinizdən öpürük, hər birinizin əlinizdən öpürük. İlin 365 günü işləyirsiniz səhərdən axşama qədər. Amma fikirləşmirsiniz ki, mənim maaşım nə olacaq? Dayanmadan çalışırsınız övladlarınız üçün, həyat yoldaşınız üçün, hətta evdə olan qaynananız, qaynatanız üçün, hətta həyat yoldaşınızın aylarla, illərlə sizdə qalan qohumları üçün susursunuz, danışmırsınız, qulluqlarında dayanırsınız. İstəməsəz belə təbəssümlə hər kəsi, qapınızı çalan hər kəsi qarşılayırsınız. Canımız sizə fəda olsun, analar! Doğma səsin ömrü günü bəzər. Və onu da qeyd edim ki, bizim proqramımızın müxbiri Amil sujeti mənə göstərməmişdi. Amil, çox gözəl, çox gözəl, inandırım səni. Mənim üçün də bir sürpriz oldu. Belə sürprizlərinizi davam edin. Sevdim sizi, alqışlayıram sizi. Layman hələ yaşar, layman ellər aşar. Bu özü, sözün həqiqi mənasının özlüyündə bir çox gözəl bir, belə deyək ki, bir giriş oldu bu məsələlərə. Həla ideyiydi. Çox gözəl bir, məntiq bir məsələ oldu. Burada bizim əyləşən analarımız, yüzbəyizə oturan bacılarımız, analarımız və bizi dinləyən analarımız. Yəni, bizim hamımız anamıza borçluyuq. Ana da bir vətəndir, torpaqdır. Biz ki, anamız bu dəqiqə, analarımızın bir hissəsi girovluqdadır, anamızın bir hissəsi qəsb olunubdur. Və mən bir daha da arzuluyuram ki, dünya Azərbaycanları yeni ili anasız, Qarabağsız, Xocalısız, Qərbi Azərbaycansız keçirməsin. Yəni, ən böyük anamız erməni düşmənlərinin əlində girovdadır. Hamımızın bir olmağımız, hamımızın səfərbər olmağımız lazımdır. Anamızı nə qədər seviriksə, torpağımız ondan daha çox sevməliyik. Allahımız ondan daha çox sevməliyik ki, analarımızın qədrini biləyik. Eşq üzərə, Düzdür. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Və davam eləyək. Mikrofonumuz kimdədir? Biraz tezləşdik. Buyurun xanım, buyurun. Axşamınız xeyir. Lider heyətini, burada əyləşən ekspertləri hamısını salamlayıram. Qaşdan gələn 2017-ci ilinizi təbrik edirəm. Təşəkkür. Deyin özünüzü. Xanım, mən özüm 16 yaşından Daxili İşlər Nazirliyində, bilirsiniz ki, dövlət qurumudur. Dövlət qurumunda işləmişsiniz. 16 yaşından 22 il işləmişəm. Aydındır. Əlinizdə əmək kitabçanız var. Çox yaxşı. Hər şey öz təsdiqi iləndir. Rus dilini mükəmməl bilirəm. Gözəl. Həmişə hələ heç vaxt nə adi, nə şiddət, töhmət məndən çox kənar bir şeydir. Yəni məsuliyyətli bir xanım oxşamırsınız. Yaşım 45. 45-də əslində yaşını göstərmir xanım. Siz şirkətləri yönləndirə bilər əgər istəsəz. Aha, istəyərsiz. Çox istəyərsiz. Buyurun zəhmət olmasa. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Verin yanınızdakı cavan oğlana. Buyurun. Keçin zəhmət olmasa siz keçin. Səidə xanımı gözləyin. Buyurun, davam edin. Axşamınız xeyir. Həm mühafizə işi üçün, həm də ofis daxili sənədlər işi ola bilər. 8 il iş təcrübəm var. Mühafizə işi varmı? Bəli, bəli, mühafizə işimiz var. Əgər istəsəz yönləndirə bilərik. Nərmanovdadır. Ancaq formanı özünüz almalısınız. 4 fəslin formasını verəcəklər sizə və sığorta olunacaqsınız şirkət tərəfindən. İstəsəz göndərə bilərik ora sizə. Təcrübə var da yəqin ki. Almaq söhbəti var. Bəli.
Olar mı? Özünüzü ala biləcəksiniz mi? Aha, buyurun, onda zəhmət olmasa. Sizin boyunuz da hündürdür. Mənə elə gəlir ki, uyğun olar. Buyurun. Mikrofonum. Axşamınız xeyir. Bəli. Axşamınız xeyir. Qaynacıq işi işləyirəm, qaynacıq. Sıvaşıqda yanır. Hə, qaynaqçısınız. Hə, çox yaxşı, çox yaxşı. Qaynaqçı yerimiz var, yoxdur. Göndərə bilərik. Göndərə bilərik. Bəli, bəli. Bayaq göndərdiyimiz. Göndərək seçimi özləri edəcəklər. Bax, əvvəldən sizə deyirik, o qaynaqçı yerinə o şirkətə qaynaqçı tələb olur. Amma biz ona ora buradan 2-3 nəfər göndəririk. Özəl şirkətdir, seçim edəcək. Bəlkə deyəcək ki, 3 gün işlə, mən sənin işinə baxım. İnşallah ki, sizin işiniz digərlərindən yaxşı olar. Buyurun, gözləyirsiniz proqramın sonuna qədər. Səidə xanım ünvanı, telefon nömrəsini yazıb sizə verəcək. Buyurun, zəhmət olmasa. Santexnika işi yoxdur. Oteldə. Aha, oteldə, restoranda. Oteldə, restoranda. Oteldə və restoranda, başqa yerdə ola bilməz. Santexnik oteldə. Yox, restoranda yoxdur Nuranə xanım, amma oteldə var santexnik işimiz. Profesional santexnik tələb olunur. Oteldə santexnika ehtiyac var. Gedirsiniz. Aha, buyurun. Bircə dəqiqə üzr istəyirəm. Bir mikrofonu verin, mühafizə işini bir səll eləyək. Ah, siz də istəyirsiniz. Onda mühafizə işini zəhmət olmasa göndərə bilərik bir neçə nəfər. Sizin geyim məsələsini özünüz səll eləyəcəksiniz. Necə? Anlamadım. Necə? Mikrofonu verin, oğlanın sualı var. Maaşı da söyləyin. Orada maaş 400 manata qədərdir. Aha. Bircə dəqiqə. Buyurun, zəhmət olmasa. Buyurun. Bircə dəqiqə soruşarıq bu dəqiqə. Buyurun, kimdədir mikrofon? Buyurun, buyurun. Aha. Bircə dəqiqə, bircə dəqiqə. Yaşınız neçədir? Ancaq mühafizə işi istəyirsiniz. Mikrofona nəsə elədik. Satıcı kimi istəyir, işsizsə əgər mühafizədən başqa mühafizə düzdür. Bir neçə yerdə var. Formanı özü verən yerlərdə yaş məhdudiyyəti var. 24 yaşa qədər tələb olunur. Ancaq yaşımız uyğun olan mühafizə işlərində formanı özünüz almalısınız. Yox, mühafizədən əlavə işlər istəyirsinizsə, satıcı işi əgər sizi qane edirsə, o zaman satıcı kimi göndərə bilərik. Neftçilər ərazisində marketdədir. 9-dan 11-ə kimi iş vaxtıdır. Həftədə bir dəfə bu xadnoydu. 400 manat maaş plus prem. Yanında özləri 10 gün sizə işi öyrədəcəklər. İstəsəz yönləndirə bilərik ora. Verəsə də zəhmət. Buyurun, buyurun, zəhmət olmasa. Aha, əyləşin, əyləşin. Aha. Xanımı üzr istəyirəm, müraciət eləmək istəyirəm. Buyurun, buyurun, dinləyir sizi, buyurun. Yaş həddidir mühafizəyə görə. Yəni 44 yaş mümkün olar. 50 yaşa qədər olar. Xahiş edirəm ora. Neçədir sizdə yaş? 44. Mühafizədə işləmişsiniz yoxsa? İşləmişəm də. Olar, o zaman yönləndirə bilərik, amma forma ödənişlidir. İşləmişsiniz? Aha. Mənim bir təşəkkürlərim var, icazənizlə mən təşəkkürlərimi edeyim, mənim əzizlərim, daha sonra yenə davam eləyək. Avantaj Tədris Mərkəzini bir daha diqqətinizə çatdırmaq istəyirəm, əziz tamaşaçılarımız. Əgər siz də dil kurslarına getmək istəyirsinizsə, xarici dillər, baxın, Avantaj Tədris Mərkəzində ingilis dili, alman dili, rus dili fəllərindən çox yaxşı mütəxəssis müəllimlərimiz var, müraciət eləyə bilərsiniz və magistraturaya hazırlıq kursları da yenə sizləri gözləyir 3 fəndən. Məntiq, riyaziyyat və xarici dil fənlərindən Avantaj Tədris Mərkəzlərinə təşəkkürümüzü bildiririk. Və mənim əzizlərim, Vedik Bakunu diqqətinizə çatdırmaq istəyirəm. Əgər sizin qarşıdan toyunuz, nişanınız, ad gününüz varsa və yaxud da evlərinizi bu bayram münasibəti ilə bəzətmək istəyirsinizsə, Vedik Baku mağazası sizin hər zaman sifarişlərinizi gözləyir. Ən gözəl xonçalar, ən gözəl səbətlər, toy, nişan və xınayaxtı üçün bəzədilən səbətləri Vedik Bakudan əldə edə bilərsiniz. Vedik Baku mağazası şəhərimizdə Koala Parkının yaxınlığında yerləşir. Buyurub, hər zaman müraciət edə bilərsiniz. Həftənin 7 günü sizin xidmətinizdədir. Təşəkkürlər Vedik Bakuya. Və geyim üçün əziz xanımlarımız bayram günlərində Las Vegas mağazalarına müraciət edin. Bayramda hamıdan gözəl, hamıdan yaraşıqlı siz görünün. Buna görə Las Vegasa təşəkkür edirik. Las Vegasda bayram üçün sizin üçün indirim kampaniyaları həyata keçirdir. Təşəkkürlərimizi bildiririk. Nuru Studiyada bir təşəkkürlər Xəyalə xanıma, Sevinç xanıma, Könül xanıma minnətdarlığımı bildirirəm və Sonalı qızımı da buradan salamlayıram. Təşəkkürlər. Ulduz 91-91 tez taksi xidmətinə təşəkkürümü bildirirəm.
her zaman Çıxış Yolu kollektivinin yanındadır. Bizim bir zəngimizə onların sürücüləri heç 5 dəqiqə çəkmir ki, Lider televiziyasının həyətində olurlar. Minnətdarlığımı bildirirəm. Onların da yeni il öncəsi kampaniyaları var. Siz də Ulduz 91.91-dən istifadə edin. Və mənim əzizlərim, bizim studiyamızı hər zaman bəziyən və elə bugün də bəziyən Ağ Çiçəyimə təşəkkürlər. Yeni ildə siz də yaxınlarınıza, doğmalarınıza, xüsusilə xanımları sevindirmək istəsəz, Ağ Çiçəyimlə çox gözəl gül dəstələri sifariş verə bilərsiniz. Təşəkkürümü bildirirəm Ağ Çiçəyimin rəhbərliyinə. Və yeni ildə evlərimizi, nə bəsəzin süfrələrimizi, sözsüz ki, Viva tortları və desertləri. Viva doğrudan da çox dadlıdır, ləzzətlidir. Bir evə qonaq gedəcəksinizsə, Vivasız getməyin. Və mənim əzizlərim, əgər bu istirahət günləri ailənizlə, övladlarınızla bərabər harada istirahət edək, bir ünvan var. Harada o ünvan? Ya 28 mol, ya Gənclik mola gedirsiniz. Dadlı Dünya restoranına içəri girən kimi də sifariş verirsiniz ki, mənə bir cam burger gətir. Bir yiyəcəksiniz, beşini də sifariş verəcəksiniz, sonra da kökələcəksiniz. Kökəlmirik. Ələ, amma dadından doğrudan da doymaq mümkün deyil. Çünki mən gedib dadmışamsa, bunu mən reklam xatirinə demirəm. Mən gedib dadmışam, siz də gedin, sonra görəcəksiniz ki, mən doğru deyirəm. Və mənim əzizlərim, sözsüz ki, Azərbaycan brendi olan Qızılquyu limonatlarını da istəyərdim ki, bu bayram günləri süfrələrimizi bəzəsin. Həm Qızılquyu limonatları, həm çeşmə suları, həm də bizim Beliçka hər zaman süfrələrimizdə olsun. Təşəkkürümü bildirirəm Qızılquyu limonatlarına görə, çeşmə sularına görə Azərbaycan brendi Ayan MMC-yə və gördüyünüz kimi bizim studiyamızda da Beliçkadan çox gözəl bir yolka bəziyiblər, şam ağacını bəziyiblər. Marinorumu da diqqətinizə çatdırmaq istəyirəm. Əzizlərim, Marinorum doğrudan da həyat cövhəridir. Marinorum hər birimiz üçün, hər birimizin daha enerjili olması üçün vacibdir. Və ekranlarımıza telefon nömrələri gəlsin. 055-665-9042-yə elə bu dəqiqə zəng edirsiniz. Marinorumu sizin evinizə pulsuz olaraq çatdırırlar. Özü də aptek qiymətlərindən ucuz. Təşəkkürümü bildirirəm. Davam eləyək. Kimdədir mikrofon? Buyurun. Yox, əyləşin. Bağ evində. Gəlin buradan müraciət eləyək. Bilirəm ki, sizdə olmayacaq. Bizim nəyə görə bu edib ki, özüm ikinci qrup əlindən, birinci qrupda oğlum xəstədir. Hara gəlsən, deyir, bizə əlində işə götürmək. Başa düşdüm. Baxın, bizim vətəndaşımız ikinci qrup əlindir. Həqiqətən də mən oğlunun fotoşəkillərini də görmüşəm. Oğlu da elə bir vəziyyətdədir ki, neçə yaşı var? 17 yaşı var. 18-in içindədir. Uşaq elə vəziyyətdədir ki, onu bax beləcə arxasına alıb evdə gəzdirir. O vəziyyətdədir. Bir kömək əlinizi uzadın. Əgər bir bağınız, bir bağ eviniz varsa, o çox yaxşı sizin bağınıza qulluq eləyə bilər. Bax, ekranlarda da gördünüz. Bizim qaynar xəttimizə də müraciət eləyə bilərsiniz bununla bağlı. Buyur, cavan oğlan. Axşamınız xeyir olsun. Aha, tez-tez. Xanım dediniz, 24 yaşlardan məhdudiyyət forma üzrə verir, mühafizə istəyir. Yaşınız neçədir? 25. 24 yaşa qədər dedim. Mühafizə işi başqa? Başqa mühafizə işləri var dedim ki, amma forma ödənişlidir. Bəli, işi dükanda. Dükanda yəni sadəcə satıcıdır hal-hazırda olan. Başqa fəhlə işimiz varmı? Göndəriş verin mi oğlana? Fəhlə işimiz yox. Tez-tez keçək. Yuxarıdakı cavan oğlanlar verin. Cavan oğlana verin yuxarıda. Axşamınız xeyir. Axşamınız xeyir. Tez-tez. Mən magistr tələbəsiyəm. Mühafizə və ofisant işi olsa. Geyimi özünüz ala biləcəksiniz? Mənim yaşım 22-dir. Yaşı 22? Mühafizə işində. Hərbi xidmətdə olmuşsunuz. Bəli. O zaman yönləndirə bilərik. Aha, buyurun zəhmət olmasa. Yanınızdakı oğlana verin tez. Amma durun, qalxmayın, əyləşin. Salamın üçün, axşamınız xeyir. Axşamınız xeyir. Satıcı kimi işləyəm. Nə? Satıcı kimi. Satıcı yerimiz var, satıcı. Bəli, satıcı işimiz var. 9-dan 11-ə kimi iş vaxtıdır, həftədə bir dəfə xadın oydu, 400 manat əmək haqqıdır. Satıcı, buyurun, yanınızdakı oğlana verin. Sizə hansı iş yerini deyiblərsə, sonra mütləq onu deyərsiniz. Axşamınız xeyir olsun. Natamam ali təhsiliyəm, 4 xarici dil bilirəm. Satış menedjeri çalışmışam. Aha, o 4 xarici dil harada öyrənmişsiniz? Məktəb vaxtı öyrənmişəm də. Hansı dilləri bilirsiniz? Hansı dillərdir? İngilis dilidir, rus dilidir, fransız dilidir, italyan dilin normal, təmiz yox, normal. Neçə yaşınız var? 25.
Təcrübəçi kimi yönləndirə bilərik. Əlaqə saxlasın da yardımcımla Nuran xanım. Aha, siz Ceyhan bəyin yardımcısı ilə də əlaqə saxlayarsınız və Səidə xanımla. Amma Ələsgər yoxlasın, o Selat Hadaladığı dilləri oradan da anlayışı var mı, bilir mi yoxsa? Proqramdan sonra biz onu bir balaca danışdıracaq. Fransız dilini bilmir, amma bu bursiləri danışdıracaq. Deyin, zəhmət olmasa. Mən magistri bitirmişəm, iqtisadiyyat üzrə. İqtisadiyyat, çox yaxşı. Mühasib köməkçisi işləyəm. BC proqramını bilirsinizmi? Hal-hazırda mühasib kimi işimiz var, yüksək əmək haqqı ilə ancaq BC proqramı tələb olunur. Var aranızda. Başqa ali təhsilli üçün iqtisadiyyat. Başqa nə işlər işləyə bilərsiniz, nə işləmişsiniz? Bankda işləmişəm, 2 il stajım var, kredit. Yox, bank sahəsində işimiz yoxdur. Mikrofonu verin yanınızda, qalxmayın, əyləşin. Azəsir şirkətində, gelir mağazasında satış menedir işləmişəm. Şirkət adı çəkməyə ehtiyac yoxdur. Aha, nəçisiz, peşə? Peşə satış menedirik, satış üzrə. Satış menedirik. Satış menedirik kimi işlərimiz çoxdur, sizi yönləndirə bilərik satış menedirik kimi. Satış menedirik, buyurun, zəhmət olmasa. Mikrofonu verin, xanım, götürün zəhmət olmasa. Sağ olun, mən işim. Satıcı kimi. Satıcı kimi, yerimiz var. Bəli var, yönləndirə bilərik. Satıcı üçün 30 saniyəmiz qalıb, xanım, siz nə üçün gəlmişsiniz? Nə iş olsa, nə iş olsa olmur. Aha, sən? Təhsilim var, o təhsilim. Təhsilim sahəsində. Belə bir iş var, olmasa satıcı var. Aha, aydındır. Yaxşı, yaxşı. Mən bildim, efirimizin axırına çox az vaxt qalıb, narahat olmayın. Efirdən sonra da sizinlə danışacaq. Sabaha qədər mənim əzizlərim, sabah görüşürük.